Heyvanların məktəbi. Heyvanların yox idi bir məktəbi. Yaratmaq üçün elmə həvəsi, təbi, məktəb olsun, qərar verdilər qəti. Heyvanlar içində açdılar məktəbi. Hansı heyvanın çoxdusa hörməti, direktor olsun. Çünki var şöhrəti. Kimin işində yoxdusa töhməti, o götürsün bu şərəfli zəhməti. Maraqlıdır heyvanların oyunu, direktor təyin etdilər qoyunu. Təmтараqla keçirdilər toyunu, qoyun da unutdu əsil soyunu. Mühafizətçi idi onun qoçəri, iki boynuz, bir simiçdi, bir dərim. Mühafizətçi olan gündənbəri yeyib içib şellənirdi sersərim. Tərbiyəti etdilər qaşqaldağı Elə et ki, sonra çıxmasın ağı. Sonra başa keçirdilər ulağı, çox təriflədilər uzun qulağı. Tədrisi tapşırdılar bu heyvana, elə et ki, yaxşı dərs keçsin canam. Məktəb bənzəyirdi sanki zindana, şagirdlər də yığılmışdılar canam. Dovşana dedilər, yığ qazet pulu, görmürsən eşşəyin yırtılıb çulu? Müəllimlər olmuşdu Əmirin qulu, çoxu yoxsul idi, yox idi pulum. Müəllimlərin əksəriyyəti fağırdı, direktorun zəhmı yaman ağırdı. Ördəceylan yazdı, iclas çağırdı, direktor iclasda hey ilə bağırdı. Qaz dedi ki, elə belə dərsləri heç çıxmasın, quşların da səsləri. Kollektiv ayrılmışdı 5 hissəyə, direktor imçam vermirdi kimsəyə. Müəllimlərdən alırdılar zəng pulu, dərnəç pulu, jurnal pulu, rəng pulu. Pul verməyənləri suddu şöbəyə, dərsləri kəsti ikinci növbəyə. Bu məktəbdə zaman tərsə gedirdi. Çapeş, quzu, cücə dərsə gətirdim. Baş müəllimdir toyuq, ördək, bir də qağız. Əvvəl oxu, sonra öyrən, sonra yaz. Maqbelə idi burda əhval-halat, nə insaf qalmışdı, nə haqq, ədalət. Rüşvət artdıqca artırdı rəzalət, tökmət alanda çəkmirdi xəcalət. Xoruzə verdilər bir qırılmış saz. Musiqi dərsinə gəl banla bir az. Xidmətçi sərçələr yığdı dənləri, it keçirdi humanitar fənləri. Məktəbdən gəlirdi heyvan səsləri, donuz yazmışdı summativ testləri. Atın cinsliyi təbiət dərsləri valeh edirdi dinləyən kəsləri. Tamarzayda heyvanlar otla ətə, narazılar getdilər şikayətə. Şöhrət pərəstiş olmuşdu məharət. Heyvanları biriydi cəhalət. Çəçibəzəyirdi kitabxananı, kitab üstə incilirdi dananım. Tülkü bazarmırdı yazmaq, oxumaq, onun peşəsi idi torba toxumaq. Direktor təyin olan gündən qoyun qururdu min fitnə, min hilə oyun. Heç kim söz deyə bilmirdi qoyuna, atla iti o gətirdi oyuna. Yoxdur eşşəyin donuzla arası, töhmət almışdı, təzə idi yarası. Qoyunun gözünün ağı, qarası, qomral quzu soydu, faqır balası. Əsas dərsləri vermişdi camışa, camış da meylin salmışdı qamışa. Nə vaqanlıq edirdi camışa. Vay o gündən, məsəb itə, qarışa. Ad günündə direktora hədiyyə Hədir bayramda çiçək, konfet, hədiyyə yox deyən yox, hədiyyəm çox, nə deyə. Hey dedilər, bu məşdəbə bədiyəm. Burda otaqların yamandır halı, qırıq stullarla doludur zalı. Rəfləri toz basıb, çirklənib halı, bitmədi söhbətin, gələcək dalı. Çəkilmirdi bu məktəbin havası, bir gün düşdü müəllimlərin davası. Yumruk, tapıç fırlatdılar havaya, bu iş keçdi, əlbəyəhə davaya. Bir-birini söyüb təhqir etdilər, axır ki işin sonuna yetdilər. Məktəbin adını biabər etdilər, direktordan şikayət etdilər. Həm yığıldı səs küyə, haraya? Bağmadılar nə ağa, nə qaraya. Yataqlar da tez düşdülər araya. Sus etməksin alovlanan yaraya. Yatırmaqcın burdakı ədavəti yoxlamaq qəbul etdi bu dəvəti. Çoğalmışdı direktorun sərvəti, rüşvət verib işi bağladı qətib. Verdilər qoyuna adi töh töhməti, bununla bitti heyvanların söhbəti. İtmədi qoyunun adı, hörməti belə məşdəb. Belə məşdəb heç görməmisiz qəti. Diqqət edin siz təmsilin sonuna dəymədilər qoyunun yun donuna. Şair, bəs də bir də təmsili yazma sən, haqqdan dönüb, haqq yolunu azma sən. İlqar, ilqar demə sözü tərsə qanana, vicdanını itirib, haqqı danana. Vəzifədə özün Allahsan ana, ibrət olsun bu heyvanlar məktəbi. Vəzifədə özün Allahsan ana, ibrət olsun bu heyvanlar məktəbi. Bu heyvanlar məktəbi.